Səndən bu barədə 10 min rüşvət istəyirlər. İşin həll olması kimi. Yəni ki, mənə qarşı bu olan haqsızlığa son qoyulsun və mənim ölkədən giriş çıxışıma qanunsuz olan məhdudiyyətin aradan qaldırılmasını adiyyəti qurumlara müvafiq tapşırıqlar versin. Qafarov Rəşad Xudaverdi oğlu. O, az rastlanacaq qəribə bir halla üzləşib. Özünün dediyinə görə Rusiya vətəndaşı olan Rəşad həmin ölkədə hərbi xidmət keçib. O, bildirir ki, ancaq buna baxmayaraq Ucar rayon hərbi komissarlığı tərəfindən hərbi xidmətə çağırılıb. Jurnalistlərə açıqlamasında dövlət başçısına müraciət edən Rəşad ona qarşı haqsızlığa son qoyulmasını tələb edir. Onun sözlərinə görə heç bir məhkəmə qərarı olmadan Rəşad Xudaverdiyevin ölkədən çıxışına məhdudiyyət qoyulub. Rəşad iddia edir ki, Ucar rayon hərbi komissarı Rafiq Qədirov ondan 5000 manat rüşvət istəyir. Bütün dövlət orqanlarına müraciət etdiyini və məktublarının ünvanına çatdırılmadığını bildirir. Məndən bu barədə 10 min rüşvət istəyirlər. İşin həll olması kimi. Yəni ki, məcbur edirlər ki, arxaya çəkilir. Biz arxaya çəkilsin. Məcbur edirlər ki, mənə Çəkin, problem yoxdur. Siz işimizi görürsünüz. Biz də işimizi görürük. Uzay rayon hərbi komissarı məndən şəxsən 5000 pul istəyib. Rafiq Qədirov. Şikayət eləmisiniz dövlət çağırışı? Bütün dövlət orqanlarına xidmət edir. Şikayət edirəm. Bütün dövlət orqanlarına müraciət eləmişəm. Açın göstərin. Cənab Prezident İlham Əliyevə də müraciət eləmişəm. Yalnız məktub yuxarı qalxmır, qoymurlar. Hər tərəfdən blokad edirlər. Və burdan üzümü cənab Prezidentə tutub xahiş edirəm ki, mənə kömək eləsin. Mənə qarşı bu olan haqsızlığa son qoyulsun və mənim ölkədən giriş çıxışıma qanunsuz olan məhdudiyyətin aradan qaldırılmasını adiyyəti qurumlara müvafiq tapşırıqlar versin. Xahiş edirəm, kömək olsun mənə. Məhkəmə prosesi gedir. Necədir məhkəmə? Məhkəmə prosesi, məhkəmə hal-hazırda gedir. Məhkəmə müstəqil deyil. Vəsaitnamə verilir bizim tərəfdən, vəkil tərəfdən təmin edilmir, rədd edilir heç bir əsassız səbəbi olmadan. Prokuror tərəfdən təzyiqlər olunur, İcra hakimiyyəti tərəfdən, İcra başçısı tərəfdən məhkəməyə təzyiqlər olunur, xahişlər olunur ki, yəni Qafarov Rəşad Xudaverdioğlunu 2 il həbs edəsin. Mənim barəmdə saxta sənədlər hazırlıqlar, İcra hərbi komissarlığı, indi mən sizə onu göstərəcəm. Bizə də göstərəm. Bütün sənədlər saxtadır. Görürsünüz mü? Bax, bütün bu sənədlər hamısı saxtadır. Dündürdən danışın, maskadan içindir. Bütün sənədlər bunlar hamısı saxtadır. Güya mən 2004-də burada qeydiyyatda olmuşam. Hal-hazırda 2004-də mən Azərbaycanda olmamışam. Yəni 27 fevralda. Mən yalnız Uzay rayon prokurorundan xahiş elədim ki, yazılı şəkildə vəsaitnamə verdi ki, xahiş edirəm, hərbi sərhəd xidmətinə sorğu verin. 2004-də mən burada qeydiyyatda olmuşam da 27 fevralda. O da ki, heç bir əsasız rədd elədi, mənim vəsaitnamə rədd elədi, burada da o da. Və biz özümüz sərhəd qüvvətinə sorğu verdik və məlum oldu ki, mən yalnız Azərbaycanda 06-06-2004-də olmuşam, gəlmişəm, bəli.
Ama bunlar benim barımda saklı sənətlər hazırlıklar. Görürsünüz mü bak? Prokuror bunu araştırma zahmet vermedi. Vatandaş, zahmet olmasa yakınlaşın. Gel, gel. Buyur, zahmet olmasa. Buyur, buradan, buradan. Buradan da, elma bırak. Gel. Bana karşı olan bu mehdudiyeti aradan götürürsün. Bu içerisinde yok, o içerisinde yok. Kabul'a böyle gitmez de mi? Kabul o tarafta değil. Bana sözünü sanma, tecek kabloları. Tamam. Bu Bizim bir səbəyin nümunəvidir. Büyük səbəyindən gördüyümüz kobudlu
Nəsimisiniz? Sən gəl də abə. Mən də nəsimi deyib tutmuşam. Səbəli deyib tutmuşam. Yazıqların günahı var. Yox, səbəli nəsidir? Nəsimi deyib. Mən tanıyıram. Bunu nəsimə razısıdır. Bu səbəli olmalıdır.